Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənnir Nadir Qafarzadə oğlu Loqmanın toyundan danışıb. Axşam Nöqtası xəbər verir ki, sənətçi evladının xeyir işində mahnı oxumayacağını bildirib. Saatla günaydın verilişində qonaq olarkən danışan Nadir, təvət etdiyi qonaqlardan da söz açıb. O bildirib ki, məclisə qohumlarından az adam təvət edib. Yoldaşım deyir ki, nə səndə, nə də məndə qohum əqrabı var. Az sayda qohum var. Bacıma demişəm ki, tək gəl, yoldaşın olmasın. Bacım qızına da demişəm, tək gəl. Bizim incəsənət adamları məclisi rəkləndirəcək.